Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Zabrat qəsəbəsində 118 saylı marşrut yoluna yaxın olan bu gözəl yaşayışlı həyat evini təqdim etmək istəyirəm. Ev 2 sotun içindədir. Yerdən 7 daş kürsüdə tikilib. Evin həyəti tamet daşla döşənilib. Qazı, suyu, ışığı daimidir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunur. Ev 3 otaqdan ibarətdir. 100 kvadrat metr evin ümumi sahəsidir. Qiyməti isə 52 min manatdır. Real alıcı olsa qiymətdə razılaşma mümkündür. Evin hər tərəfi yaşayış yeridir. Bu evimizin dəhlizidir. Solda evin mətbəxi yerləşir. Kombi xəttləri var. Kombinin aparatı da alınıb. Tam təminli evdir. Bu evin qonaq otağıdır. Evin dört tərəfi də cüddaşla tikilib. Aboylar vurulub, polları laklanıb. Bu da evin növbəti bir yataq otağıdır. Bu da evin sanitar qovşağıdır, hamam aksesuarları da var. Qiymətini bir daha qeyd edirəm, 52 min manat. Real alıcıya endirim ev sahibi tərəfindən olunacaq. Səhifəmizə dəstək olmağı unutmayın. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.